Salam mənim əzizlərim, Eman mətbəxinə xoş gəlmişsiniz və bugün mən Azərbaycan milli mətbəxinə aid gözəl bir şirniyyat, növbəti şirniyyat mənim reseptimlə badam bura hazırlayacağım. Badam bura üçün lazım olan ərzaqlar 1 kilo un, 3 yumurtanın sarısı, 200 gram xama, 150 gram yağ, bizə lazım olacaq 1 çay qaşığı maya, bizə lazım olacaq 1 stakan süd, bizə lazım olacaq 1 çay qaşığı şəkər, 1 çimdik duz və vanil. Mən birinci növbədə quru ərzaqlarımı qarışdırıram. Ələnmiş unu əlavə edirəm xəmir yoğuran qabın içinə. Bura əlavə edirəm vanil, 1 paçka vanil. 1 çimdik duz, 1 çay qaşığı şəkər. Quru ərzaqlarımı qarışdırıram və qoyuram bir kənara. İndi aparı hazırlayıram. Aparı üçün mənə lazımdır 1 çay qaşığı maya, yarım stakan ilıq su, və mən bura başlayıram əlavə eləməyə şəkərlə unu. Aparı nəzərə tutulanda aparını xəmir üçün nəzərə alınan ərzaqlardan biz götürmürük. Yəni bizdə masada var un, 2 xoriyə qaşığı un əlavə elədim bura və bizdə masada var şəkər, xoriyə qaşığı dolu olmayan. Apara hazırdır. Mən gözləyirəm ki, mənim aparam gəlsin. Yanı, maya aktivləşsin. Aparanın əhəmiyyəti xəmirdə. Biz niyə apara hazırlayırıq? Aparanı hazırlayanda bizdə 100% zəmanət var ki, mayamız təzədir, işləyir və bizim xəmirimizə xətər yetirməyəcək. Əyəm, əks halda hazırladığınız apara gəlməsə, deməli siz nə edirsiniz? Mayanızı tez dəyişirsiniz. Aparam hazırdır və mən başlayıram xəmiri yoğurmağa. Mən una xamanı əlavə edirəm. Əlavə edirəm 3 yumurtanın sarısını. Əlavə edirəm yağı. Yağ, bax, bu cür nə yumuşaq olmalıdır. Ümumiyyətlə, qayda ilə, əyəm siz xəmir yoğuracaqsınızsə, axşamdan xəmirin bütün ərzaqları çıxıb otaq temperaturunda olmalıdır ki, xəmir yoğuranda da xəmiriniz həm keyfiyyətli olur, mayalı xəmirdən söhbət gedir və xəmiriniz tez gəlir. Və mən bura əlavə edirəm gələn aparamı. Və mən başlayıram xəmirimi yoğurmağa. Və həmişə vurguladığım kimi nəzərə alınan mayeni mən bir dəfəli əlavə eləmirəm. Mən hələlik südümün yarısını əlavə edirəm xəmirə. Süd əlavə olunur, yarım stakan götürmüşəm. Xəmirim hazırdır. Xəmiri bax bu cür olmalıdır. Niyə? Badam buran xəmiri çox yumuşaq olmamalıdır. Bizə lazımdır ki, badam buranın forması, yəni ki, qəşə qalsın.
Xəmirim hazırdır. Xəmiri qoyuram gəlməyə. Elmira xanım, niyə yumurtanın sarısı? Mayalı xəmirdə yumurtanın sarısı hansı ki bişmiş bizə lazımdır ki dəqiq yerində qalsın, əyilməsin. Yəni yumurtanın sarısı hazır bişmişlərə qəşəng möhkəmlik verir. Qoymur ki xəmir hazır bişmişimiz sobada bişəndə ağzı burnu əyilsin. Gözəl durum verir xəmirə, bişmişə. Xəmir gələnə qədər mən içliyimi hazır eləyirəm. Artıq 500 qram qozu, 400 qram şəkəri mən çəkib qarışdırmışam və həmişə vurğuladığım kimi 1 çay qaşığı hil. Hil Azərbaycan şirniyyatlarında çox gözəl bir ədviyyatdır. Çox gözəl ətir verir və hilin özünə də məxsus çox böyük gözəl xeyri var. Xəmirlərim. Xəmir gəlir. Baxın görün. Və mən nə edirəm? Mən indi bu xəmiri bölürəm 5 gündəyə. Gələn xəmiri mən bölürəm 5 gündəyə. Xəmirimi bölürəm 5 gündəyə və gündələri eyni qramlarla tuturam. Məməzlərim, kündələnmiş kündələrim artıq gəlib. Bunlar hamısı vacibdir. Və mən nə edirəm? Mən deməli, bu 5 kündəni indi haradasa 20 dairədə açıram. Mən bunu nə üçün eləyirəm ki? Yəni, fikir verdiniz ki, badam buranın xəmiri biraz bərkdir. Və mən o cürünə yarımçıq açıram. Mən həmişə belə edirəm. Bax, bu cürünə. Və elə bilərsən ki, xəmir biraz da yumuşalır, yuxanı açanda yaymanı çox gözəl kömək edir. Bax, bu üsul. Deməli, mən bunları açdım hamısını. Mən bura yenə qoymuşam taxtamı. Mən 5 yuxanı hamısını yayacam, sonra bir-bir yağlayacam. Baxın görün görünüşünə. Və mən nə edirəm? Mən duru yağı
tökürəm xüsusi taxtamın üstünə və bu cürünə mən bunu yağlayıram. Niyə bitki yağına? Kərə yağına yox. Kərə yağı donur, xəmir yapışır taxtaya, qopmur. Bitki yağı isə çox normal halda bizə köməkli eləyir. Biz rahatlıqla rulonu qatlaya bilirik. Yayılmış yuxalarımı, baxın görün, mən bu cürünə səmtin dəyişirəm. Və mən yuxama dörd bucaq forması verirəm. Və çalışıram ki, mənim yuxam cırılmasın. Və bol yağla yağlayıram. Artıq mənim ikinci yuxam da gəldi və mən başlayıram ikinci yuxamı da yağlamağa. Artıq üçüncü yuxa gəldi. Bu mənim dördüncü yuxam. Yəni, yuxanı çox dartmaq lazım deyil ki, yuxa cırılmasın. Baxın, görün. Yəni, qıraqlarından belə tutursunuz. Yuxa onsuz da nazidir. Sizin yuxanız cırılsa, əks halda badam bura bişəndə həmin o cırılan yerlər badam burada da çatdaq olacaq. Badam bura yarı bölünəcək. Baxın, görün, yəni burada heç bir ehtiyac yoxdur. Xəmir özü rahat gəlir. Bax, belə. Və mən dördüncü yuxanda bolluca yağlayıram. Niyə? Ona görə ki, üstünə beşinci yuxa qoyulanda onlar o yağlanmır. Qayda budur. Niyə? Biz birinci yuxanı taxtanın üstünə qoyanda taxta yağlıydı. Həmin o yağlanmış gündəni fırlayanda, yəni bizim yağlanmayan o beşinci ki yuxa var üstü, o yenə də yağlanacaq. Bu cürünə. Axırıncı yuxamdır. Mən axırıncı yuxanı yağlamıram. Ehtiyac yoxdur. İndi görəcəksiniz. Yağlanmış deməli 5 yuxamızı mən belə bir balaca dinlətdirdim ki, bir-birini tutsun. Və mən nə edirəm? Mən bu əyri qıraqları buradan belə götürürəm. Niyə? İndi biləcəksiniz. Mən qıraqlarını ona görə kəsirəm ki, mən indi başlayıram badam buranın lentlərini kəsməyə. Eni
2 santi. Və mən belə bükəndə nəzarət eləyirəm ki, bir tərəfi təmiz lentin üstündən geçsin. Bax, belə bir şey qatları alınsın. Və mən kündələrimi 60 qramla hamısını düzəliş eləyəcəm. Deməli, sual gəlir ki, sual verə bilərsiniz ki, Elmirə xanım, xəmirin qırağından ki, xəmir çıxdı. Mənim kündələrimin, rulonlarımın arasında balaca olanlar olacaq. Və mən əlavə eləyib, bax, bu cürünə gözəl bir 60 qramlıq kündə düzəldəcəm. Məzlərim. Artıq mənim rulonlarım hazırdır. Mən gözləyirəm ki, rulonlar biraz özünə gəlsin və mən başlayacağım badambura içliyini doldurub forma verməyə. Rulonlarım artıq biraz dinlənib, özlərinə gəlib və indi rulonlar mənim sözümə baxacaq və içəridə olan yuxalar bizdə zədələnməyəcək. Və mən neynirəm? Mən və belə ortadan bunu ayırıram və mən nəzarət eləyirəm ki, bax, bu mərkəz var, ha, bu yerindən qaçmasın. Və belə və mən bura 2 çay qaşığı içli qoyuram. Bu cürlə bağlayıram və yenə də nəzarət eləyirəm ki, görsünüz ki, mərkəz biraz qaçıb. Mən neynirəm? Mən belə masanın üstündə buna düzəliş verirəm. Bax, biraz belə sürtürəm. Mərkəz gəldi yerinə. Mən bunu belə qatlayıram. Və bu mənim badam buram. Mənim əzizlərim, badam buraların içliyim
Badan buraları doldurdum, forma verdim. Kündemiz 60 gram, 2 çay kaşığı. Ve ben badam buranı şeker buranın rejiminde pişireceğim. 130 derece konveksiyon rejimiyle. Eynen şeker bura kimi pişiririm. Peçin birinci pillesinde. Bu benim konveksiyon rejimim. Bu benim 130 derecem. Niye konveksiyonu pişiririm badam buranı? Badam buralar pişirdikçe, qatlar açıldıkça konveksiyonun o küləyi həm qurudacaq, həm pişirəcək və bizim badam bura yiyəndə xırçıldayacaq. Və mən soyumuş badam buralarımı şəkər kirşanı ilə bəzəyim. Badam buralarımı yaxşı bişirmişəm, qurutmuşam və şəkər kirşanın nəm olmağa ehtimalı yoxdur. Onun üçün də mən badam buranı 130 dərəcədə, yəni şəkər buranın rejimində hazırlamışam. Məməzlərim Eman mətbəxində bugün gözəl, dadlı, ləziz, ovlan, xırçıldayan, ətirli Azərbaycan mətbəxinə aid badam bura hazırladım. Badam buramın istəyirəm birini. Siz buna baxın da, siz bu gözəlliyə baxın. Siz bunun qatlarına baxın, siz bu içliyinə baxın, hamısı yeri yerində. Buyurun. Reseptimə müraciət edib, mənim reseptimlə, mən sizə bugün mən hazırladığım badam buranı nümayiş elədim. Və əgər video baxıb, siz mənim badam buramı bəyənsəz, buyurun. Hazırlayın, ailə üzvlərinizi sevindirin, sizin süfrənizdən badam bura əski olmasın. Mən sizi öpürəm, bağrıma basıram, çox sağ olun.